özüne müğənni deyir. Bunun adı Vəfa Şərifovadır. Bəzən insanlar fikirləşir ki, Süleyman Süleymanlı niyə məhz şov biznesdən ara sıra videolar çəkir, nağarır, neynir? Çünki bunlar Azərbaycan xalqını uğurlayan məmurlarla bir yerdədirlər, yoxsa bir yerlərindədirlər. Ona görə bu videolar olmalıdır. İstər məmurların ifşası, onların xalqdan uğurladığı pullar və müğənnici gəzlərə xərclədiyi xalqın halal pullarını haram yollarla əldə edib haramzadələrə xərcləyirlər. Yaxşı, mən danışmayım, sən danışma, o danışmasın. Nəyə baxıb qulaq asacaqsınız? Saytlara mı, telekanalizasiyalara mı? Onlar da heç zaman düzü deməyəcək. İndi isə yaxın oturun. Bura Paz TV-dir və doğrudan da çox maraqlıdır. Əgər bu tipli videoları istəyirsinizsə, kanala abunə olun, bəyənin və paylaşın. Bugün məhz Vəfa Şərifova adlı bir müğənniciyəzin doğrudan da, belə deyim də, son zamanlar öz aləmində güya ki, bu populyardır. Ay nə bilim, nədir, nədir, nədir. Görün, bu xalxın qızı hansı işlərlə məşğul olubdur. Deməli, belə, məlumat bu formada daxil olubdur. Sonda deyəcəm nə, necə, nətər və məlumatı kim göndərib. Təbii ki, anonimliyi qoruyacam. Amma bu videonun sonu, ikinci, üçüncü hissələri də var. Belə ki, Vəfa Şərifova Bodrumda istirahat etdiyi zaman, bu ilin, məhz 2021-ci ilin təxminən 2-3 həftə əvvəl, avqustun ortalarında Bodrumda istirahat etdiyi zaman otellərin birində, belə deyək, Famil Xəlilov adlı, hansı ki Şəbnəm Tovuzlu ilə də məhz bunun üstündə qırğın başladı. Bu, Famil Xəlilov nətər bir gözəl mataq bir zad olubsa, iki müğənni bunun üstündə sən demə qırğın edirmiş. Və məhz Famil Xəlilov, eks sevgilisi Vəfa Şərifovanın bilir, danışırlar öncədən və otelə gəlir. Mənim məlumat ötürən insanlar bir qrupdan gələn materialda məlumatda deyilir ki, gəlir, girir Famil Xəlilov otelə, bunlar indi nə qarşı, nə inir özləri bilər və ondan sonra Vəfa Şərifovanın bugünkü ərmi deyim, ərlərindən mi deyim, sevgilisi sevgililərindən biri mi deyəm, heç bilmirəm, tanımıram. O gələr bu məsələnin üstünə çıxar. Təsəvvür eləyin, Zakir Həsənovun, müdafiə naziri Zakir Həsənovun pulları ilə istirahətə gedir, bugünkü sevgilisini yanına vurur, gedir, qoltuğuna mı, harasına mı vurur, soxur, gedir, orada Zakirin puluna da tüpürür. Getdiyi sevgilini də bir kənara atır, gedir, keçmiş eks sevgilisi Famil Xəlilovla 55 min cür hoqqadan çıxır. Və bugünkü sevgilisi gəlir Famil Xəlilovu, çünki oteldə bir səs yaranır, aləm dəyir bir-birinə, bir hay-küy və aləm deyəndən sonra Vəfa Şərifovanı indiki sevgilisi götürür direkt Azərbaycana. 2 gün, 3 gün Azərbaycanda həkimdə bəzi yerlərindən yəqin ki, müalicə aldıqdan sonra indi isə Moskvadadır. Baxın, dəyərli Azərbaycanlılar, dəyərli həmvətənlər, ölkədən uğurlanan pullar müdafiə naziri Zakir Həsənovun cibinə, qoxumuna, nəslinə, ailəsinə görün nə qədər bəs edir ki, artıq müğənni və müğənniciyəzlərə milyon milyardlar, yaxud nə bilim, ən azından bir 50-60 min, 200, 300, 500 min pullar xərcləyirlər. Sən isə dəyərli Azərbaycanlı, oturmuşsan evində, Allah Allah deyə yaşayırsan ki, ay Allah, görəsən doğrudan da mı sabaha pampers, sabaha ev kirəsi, sabaha və s. Yəni bunlara bir son deyəmək zamanı çatmadı mı dostlar? Bir anlıq oturun bunu fikirləşin, bu birinci video. İkinci videodaysa məlumatı göndərən qrup dediyim, yəni bir neçə insanlardır, onlardan gəlib bu məlumat. İkinci videodaysa video görüntü olacaqdır. Video görüntüdə Vəfa Şərifova hansı oteldə istirahat edib və Famil Xəlilovla necə oteldən ağarıb. İndi ağarıb özləri bilər, amma faktiki olaraq qol-qola girdiyi videolar və şəkillər. Hamısı Paz TV-də olacaq. Kanala abunə olun və unutmayın, bura çox maraqlıdır. Sağ olun, canablar.